Pensiyası işləməyə davam edirsə, 6 iş dövrünün tamam olduğu tarixdə yaşa görə əmək pensiyasının məbləğini həmin dövr ərzində fərdi hesabının siğorta hissəsində qeydə alınan pensiya kapitalına əsasən avtomatik qaydada yenidən hesablanması təmin ediləcək. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklərdə əksini tapıb. Bununla da pensiyanın yenidən hesablanması onların müraciəti olmadan yenidən hesablanacaq və pensiya məbləği artırılacaq.